Kaskadyorluq iki sahəni, idman və aktyorluğu özündə birləşdirir. Bu peşə çox maraqlı, eyni zamanda olduqca təhlükəlidir. Kaskadyorluq dəqiqliyi və məsuliyyəti sevir, həm də məharət və cəsarət tələb edir. Kaskadyor universal olmalı, qarşıya qoyulan tapışırığı səhvsiz və maksimum peşəkarlıqla yerinə yetirməlidir. Çünki səhv və ya düşünülməmiş bir hərəkət faciə ilə nəticələnə bilər. Müsahibim Əli 25 ildir ki, bu sənətlə məşğul olur. Deyir ki, bədii film və ya reklam çarxlarından çəkilişi zamanı çətin və təhlükəli səhnələr lentə alınarkən məhz bu peşə ilə məşğul olan insanların əməyi ilə istifadə olunur. O, həm də Azərbaycan Kaskadyorlar Assosiasiyasının sədridir. Deyir ki, qurum gənc olsa da inkişaf var. Problemlər də öz yerində. Bizə lazımdır baza. Baza nə demək istəyirəm? Yəni, idman zalları, sonra başqa bir boş sahələr ki, bu bütün Kaskadyor hərəkətlərini, truklarını yerinə yetirmək üçün hazırlıqlar lazımdır. Yəni, yerlə təmin olunmalıyıq ki, yəni bu bacarıqlarımızı orada gündəlik məşqlərini edə bilər. Əli Məmmədov deyir ki, Azərbaycanlı kaskadyorları artıq Rusiya, Amerika Birləşmiş Ştatları, İran, Tacikistan və digər ölkələrdə çəkilən döyüş filmlərində də iştirak edirlər. Digər qəhrəmanımız Vüqar isə 5 ildir ki, bu peşənin sillərini öyrənir. Kaskadyor əslində özü bir elmdir. Mən belə, yəni bu işə girdim, bu işdə işləyəndən, kaskadyorluq eləyəndən və mən bunu bir elm kimi görəm. Yəni, heç nə asan deyil, asanlıqla. Yəni, o demək deyil ki, sən bu günlərim hər hansı bir yerdən atlandın və yaxud da maşını aşırtdın və yaxud da başqa bir trük elədin. Yəni, o asan deyil, o elmdir özü. Onun geri incəlikləri var ki, onu elə eləyəsən ki, geri orada zədə almayasan, yəni özü tam şəkildə strahovka eləyəsən. Bəxtiyar da gəncdir və çox həvəslidir. Kaskadyor olmaq isə onun uşaqlıq arzusu olub. Baxardım o vaxtı kinolara, Jan Marini göstərərdilər, bilmirdim kaskadyorluq nədir. Deyirdilər ki, bu trükları özü eləyir. Bu trükları özü eləyir. Mənə də maraqlı gəlir, bu trük nədir görəsən ki, bu özü eləyir də. Belə böyüyə-böyüyə sonra başa düşdüm, mənə kaskadyorluq, trük belə kinoda. Gəldim kinoya, kaskadyorluğa. Bəxtiyar deyir ki, bədbəxt hadisələrin qarşısını almaq üçün onlar xüsusi cihaz, geyim və müxtəlif pirotexniki vasitələrdən istifadə edirlər. Kaskadyor əvəzləndiyi aktyorun oxşarı olmalıdır. Əks halda onun dublör olduğu üzə çıxa bilər. Bunu tamaşaçının gözündən yayındırmaq üçün xüsusi effektlərdən istifadə olunur. Müasir dövrdə informasiya texnologiyalarının bu cür inkişaf etməsinə baxmayaraq, indi də kaskadyorların əməyindən istifadə olunur və onların bacarıqlarına ehtiyac duyulur. Düzdür, bu sahə ölkəmizdə geniş yayılmasa da buna maraq və axın olduqca böyükdür və bu tendensiya artmaqdadır. Yeri gəlmişkən, sonda onu da deyim ki, dünya şöhrətli Jack Chan və Jean Marie aktyorluqdan əvvəl məhz bu peşə ilə məşğul olublar. Allahverdi Nadiroğlu, Turab Məmmədov, Lider TV.